Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Sənədi bələdiyyə sənədidir. Yerləşdiyi yer Məştağa Buzovna yoludur. Kirov dairəsinə də yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Yolu asfaltdır. Sağ tərəfdən evin arxasına keçid var. Zirzəmisinə iki tərəfdən giriş var. Qiymət 68 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü sondur. Girişdə sağda mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı, dəhlizin sonunda sağda ikinci otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar quraşdırılıb hazırdır. Dəhlizin sonunda solda üçüncü yataq otağı və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Dördün altıya inşa olunub qonaq otağı. Evin qiyməti 68 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağa Buzovna yolunda mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir, qiyməti 68 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.